Bundan gözəl nə ola bilər və təbii ki, yenə də kim bizim sizin səhət proqramına baxıb öz tibbi biliyini artırıb sağlamlığına qovuşacaqsa, ona bəri başdan təşəkkür edirəm. Təbii ki, bu işdə bizə sevimli həkimimiz, peşəkar həkimimiz Səadət xanım Əhmədova da kömək edəcək. Səadət xanım, xoş gəlmisiniz. Xoş gördük. Görüşün bir tamaşaçılarınızla. Xoş gördük, hörmətli televiziya tamaşaçıları. Siz maşallah yaxşı səsiniz var, onu biraz xahiş edirəm sərbəst və çox. Səadət xanım, biz bilirik ki, bu gün insanların həyatında, yaşamında çox vacib faktorlardan biri hormonlardır. Yəni hormonlar, siz də bir uzun müddət peşəkar həkim laborant kimi bir böyük laboratoriya rəhbəri edirsiniz və sizdən soruşuram ki, bu hormonlar ümumiyyətlə insan həyatında nəyi həll edir, nədə vacib, hansı funksiyalar yetirilir? Bir qısaca-qısaca xeyli toxuna bilək. Buyurun. Deməli, ilk öncə mən qeyd edim ki, ümumiyyətlə laboratoriya bütün klinikanın onurğa sütunudur. Belə ki, düzgün aparılan laborator müayinələr, deyərdim ki, diaqnostikanın əsasını təşkil edir. Bunun üçün biz laboratoriyada müəyyən ixtisaslaşmalar aparmışdıq. Belə ki, kliniki laboratoriya sahəsi var, bakterioloji, biokimyəvi. Bunlardan da biri hormonlardır. Hormonlar haqqında onu qeyd etmək istəyərdim ki, hormonlar endokrinoloji xəstəliklərin sayı artdığından hormonlara olan tələbat daha çox artmışdır. Biz bilirik ki, insanda sinir və humoral tənzim bir-birinə əvəz edən, bir-birinə sıx bağlı olan bir prosesdir. Humoral tənzim hormonlar vasitəsindən həyata keçir. Biz öz laboratoriyamızda həmin endokrinoloji xəstəliklərin diaqnostikasını asanlaşdırmaq məqsədi ilə paketlər, check-up müayinələr formasında işləyib hazırlamışıq ki, bəzi endokrinoloji xəstəliklərdə biz belə bir paketlər yaratmışıq. Belə ki, şəkərli xəstələr üçün bir paket formasına, tutaq ki, bu həmin paketə, bu check-up müayinəyə biz daxil edirik glükozanı, glikogemoqlobini, insulini. Daha indi biri gəlib şəkər xəstəliyindən. Bəli. Və ilkin olaraq birinci dəfədir yoxlandı ki, bunda şəkərin faizi yüksək qanda. Onda hansı müayinələr edirsiniz? Biz həmin pasientlərimizə ki, təzədir mi xəstəlik, köhnədir mi, bəli, oturmuşdu mu, yoxsa müvəqqəti mi qalıb? Aydındır. Buyurun. Biz həmin pasientlərimizə ümumiyyətlə məsləhət veririk. Həmin şəkərin siz deyən kimi miqdarını yüksək görən kimi xəstələr biraz belə deyək, panikaya düşürlər, biraz narahat olmağa başlayırlar. Biz bir kənardan bu bir mütəxəssis kimi belə məsləhət görürük ki, glikogemoqlobin deyilən bir müayinə var. Nə deməkdir bu müayinə? Biz bilirik ki, insanda eritrositlər var ki, qan hüceyrələridir. Bunlar yaşama müddəti 120 gündür. Əgər şəkərin miqdarı artırsa, 3 ay ərzində həmin hemoqlobindən kompleks bir birləşmə əmələ gətirir. Və 3 ay həmin kompleks birləşmə eritrositlərin tərkibində qalır. Və eritrositlər parçalanmayana qədər bu birləşmə qanda öz miqdarını saxlayır. Əgər şəkər artıbsa, glukogemoqlobin də bu şəkərin, glukozanın miqdarı ilə artırsa, artıq burada biraz narahat olmağa dəyər. Bəli. Yox, əgər şəkər, tutaq ki, çıxıb, əvvəl mən sizə deyim ki, şəkər 4,4, 6,6 millimol litrə qədər qəbul olunursa, norma daxili. Amma indi 7,10, son ədəbiyyatlarda olan son məlumatlara görə 7,2 millimol litrə qədər qəbul olunur. Əgər şəkərlə bərabər həmin bu göstərici artırsa, artıq bu ciddi düşünməyə dəyər. Yox, əgər artmırsa, biz burada sadəcə olaraq onun pəhrizi düzgün hazırlanmadan laborator müayinənin gəlməyini belə başa düşürük. Digər hansı müayinələr olur? Sonra insulin hormonu vardı. Həmin bu check-up müayinənin içərisində C-peptid hormonu vardı. Biz bilirik ki, insulin C-peptiddən əmələ gəlir. Əgər C-peptidin miqdarı artırsa, insulin də buna bərabər artırsa, artıq bu da insulinlə bağlı, insulindən asılı olan bir formanı göstərir. Orada insulin, mən xüsusi vurğulanmaq istəyirəm ki, şəkərli diabet xəstələrində insulinin çox böyük əhəmiyyəti var. Nəyə görə? Baxırıq, xəstədə qanda, əslində qanda şəkərin miqdarı yüksəkdir, amma toxumalar ondan istifadə edə bilmirlər. Çünki insulin çatmır. İnsulinin funksiyası nədir? O şəkəri özünə birləşdirərək toxumalara keçiricilik rolu oynayır və toxumaları şəkərlə təmin etməklə onların ATF enerjisini bərpa edir. Və indi əgər burada bilmək üçün ki, insulindən asılı olanı dediniz ki, insulindən asılı olmayanda bu göstəricilər necə olur? İnsulindən asılı olmayanda insulin təbii ki, norma daxilində olur. Glukagemoqlobin, şəkər, C-peptid də norma daxilində olur. Şəkər, glukagemoqlobin artmış vəziyyətdə olur. Və təbii ki, bəzən ac qarına yoxlayırlar, bilirik ki, bunu. Bəzi hallarda isə
yükləyirlər. Şəkər yükü sınağı deyirlər. Şəkər yükünün sınağı mahiyyəti nədir? Deməli, patient, yaxınlaşan patient 10%-lı şəkərlə, glukoza məhlul şəkilində olur. Yarım saatdan bir həmin o yükləməklə çox olmaz. 10%-lı mütləq lazımdır. Həm daxilə qəbul edir. Bəli, daxilə qəbul. Suya qatıb içir. Yarım saatdan bir yoxlanılır. Bu şəkər yükü sınağı deyilir. Bunu da istəyəndə, yəni ki, yoxlamaq mümkündür. Amma daha dolğun, bunu da bir check-up müayənə istəyəndə daxil edirik. Bəli. Yəni, pasiyentlərimizin istəyi ilə yoxlayırıq. Amma daha dolğun, mən insulin və glukagemoglobini məsləhət görərdim. Sonra ən geniş yayılan xəstəliklərdən biri də, mən istəyirəm hamısına toxunaq, qalxanvari vəzinin xəstəlikləri, yəni loru dinləndirsə, sadə dinləndirsə, zob xəstəliklərində. Bunlarda hansı, o paket müayənənin içərisində hansılar var? Deməli, biz bu check-up müayənəyə daxil eləmişik. Ümumi T4, ümumi T3, bunları açıqlasaq, trioksin, triyodtrianin, TSH. Bir də son vaxtlar daha geniş yayılan TPO, anti-TPO, anti-TG deyilən bir hormonlardır. Deməli, nə deməkdir bunlar? Deyirik ki, TSH hipofiz vəzin hormonudur. Trioksin və triyodtrianin isə qalxana bənzər vəzin hormonlarıdır. Hipertrioz vəziyyətdə həmin bu trioksin və triyodtrianinin miqdarı artır, TSH aşağı düşür. Hipotriozda isə TSH, yəni hipofizin vəzin hormonu olan TSH, yəni triyod stimullaşdırıcı hormon artır. Lakin qalxana bənzər vəzin hormonları trioksin və triyodtrianin çatmır. Çox vaxt düzgün getməyən müalicələr nəticəsində TPO-TG deyilən, nə deməkdir bu? Triaglobulin, TG açıqlaması triaglobulin, TPO-nun, anti-TPO-nun açıqlaması isə antitrioperoksidaza deyilən bir hormondur. Çox vaxt düzgün getməyən hormonal müalicələr nəticəsində bu hormonlar da artır. Baxmayaraq ki, bu hormonlar Hashimoto xəstəliyinin göstəricisidir. Bax, bunlar belə, bu Hashimoto xəstəliyində artmalı bu hormonlar, belə deyək. Lakin düzgün getməyən yodla düzgün müalicə aparılmayanda, uzun müddətli qalxana bənzər vəzin müalicəsi zamanı bu hormonlarda da dəyişiklik verir. Və ya da qadınlarda hormonal, biz bilirik ki, müəyyən devirlərdə qadın orqanizmdə müəyyən hormonal dəyişiklik olur bir aya ərzində. Həmin devirlərdə də cüzi olaraq bu hormonlarda dəyişiklik olur, bəli, ola bilər. Yəni, bu çaşdırmamalıdır. Biz sadəcə bu check-up müayənə ilə bir növ həmin pasiyentlərimizin belə deyək, diaqnozuna yaxından kömək etmiş oluruq. Sonra çox geniş yayılan, bugün bilirik ki, cinsiyyət hormonlarıdır qanda və bu hormonlar da çox şeyi, bugün bilirik ki, bir çox problemlərin sonsuzluqdur. Ondan sonra müəyyən kişilərdə, qadınlarda problemlər yaşanır. Və bundan hansı məsləhət görülür, hansı hormonlar yox, bu paketin daxilində hansılar var? Sadəcə. Bu sahədə də biz... Ən əsası haqqında da biraz geniş. Bu sahədə də biz deyərdim ki, bəzi paketləşdirmişik həmin hormonları. Bunlara biz aid edirik, deməli, qadın cinsi hormonu. Bizi də bağışlayın, dəsən telefon zəngimiz var. Alo? Alo? Bəli. Eşidirik. Eşidirik sizi. Alo? Bəli. Salam mənə üçün. Aleyküm əsələm. Biz çocuq haqqında bilmək istəyirik, cizli şişər haqqında. Buyurun. Buyurun, sualınızı verin. Sən nə təlməndə şişər haq? Niyə verdin? Şöyədən mən qulaq asıldım. Bu televizorun səsini qanım aşağı eləmək mümkün mü? Şişər əvvəl var idi məndə qanımda, indi şişər yoxdur. Bəli. İndi şəkər yoxdur, ancaq şirin şeyən kimi ürəyim döyülür. Gedirəm, yoxlatdırıram, şəkər yoxdur. Bilmək istəyirəm, cildin deyilə şəkər olur. Mən onu haradan bilmək olar, necə bilmək olar? Siz bunu bayaq mən qeyd elədim. Şəkər yükü sınağı deyilən müayənə ilə dəqiqləşdirmək olar. Bir də yenə də glukagemoglobinlə təyin etmək olar. Yəni, glukagemoglobindən 6%-ə qədər olmalıdır glukagemoglobinin nəticəsi. Əgər bu faiz artırsa, bu sizin həqiqətən də 3 ay ərzində şəkərin miqdarının artıb azalmasına baxmayaraq bu rəqəm artacaq. Əgər bu rəqəm 6%-dən artıq göstərirsə, siz mütləq endokrinologuna məsləhətləşməlisiniz. Onda demək, əgər ola bilər ki, yoxladan müddətdə aşağı ola bilər. Ara müddətdə isə şəkər qalxa bilər. Bəli, məsələ ilə burasındadır. Onda xəstə qalır ki, bəs mən yoxladıram, normaldır, ancaq halım dəyişir. Nəyə görə mən beləyəm? Ona görə də doktor Saadə sizə izah elədi. Sualınıza görə təşəkkür edirik. Saadət xanım, davam edin. Deməli, mən bayaq vurğuladım ki, qadın
cinsi hormonları kadın hastalıkları, kadın hastalıklarında, evet, ginekoloji hastalıklarında, hormonal pozğunluqlarında yine de check-up muayene təşkil etmişik. Bura ne aiddir? FSH, yani ki follikul stimulaştırıcı hormon, LH, prolaktin, progesteron, testosteron, estradiol ve kortizol. Bura 7 muayeneni daha evet etmişik. Ve mən məsləhət görərdim ki, bu problemler zamanı tək-tək verilməsin bu hormonlar. Niyə görə? Baxın, FSH və yaxud da LH, bunlar hər ikisi prolaktin, bunlar gipofizin hormonlarıdır. Evet. Biz bu hormonların bir-birinə olan nisbətinə görə bizdə bir fikir formalaşır bu pasiyent haqqında. Evet. Belə ki, müəyyən, məsələn, polikistoz deyilən xəstəliklərdə, tutaq ki, LH-ın miqdarı FSH-dan artıq olmağa başlayır. Və yaxud da prolaktin, və mən onu da vurğulanmaq istəyirəm ki, son vaxtlar biz ümumi hormonlarla, tutaq ki, bayaq qeyd elədim onu, T3, T4 ümumi formalara yanaşı sərbəst formalardır. Bu da gələn evet tələbatdan irəli gəlir. Prolaktinin də ümumi forması son bir ildə biz sərbəst prolaktin müayinəsini də həyata keçirdirik. Bu da deyərdim ki, endokrinoloqların tələbindən yaranan bir tələbatdır. Və qeyd etdim ki, testosterondur. Prolaktini xüsusilə qeyd etmək lazımdır ki, yəni bu və burada biz fazalara uyğun. Həm də iki hormondur, testosteron, kortizol. Testosteron, bəli, qadınlarda fərqlidir. Qadınlarda fərqlidir. Qadınlarda 1.1 nanogram mililitrə qədərdirsə, kişilərdə bu rəqəm 12 nanogram mililitrə qədər götürülürdü. Mən indi onu da qeyd edəcəm, kişi hormonlarını da check-up formasına salmışım. Bəli. Lakin qadın hormonlarında estradioldur. Məsələn, belə deyək də, fazalara uyğun olaraq, belə ki, baxın, normal halda əgər estradiol, progesteron normal hamilə olmayan qadınlarda bir rəqəm göstərirsə, hamiləlikdə bu rəqəmlər artıq yüksək artırlar. Nə deməkdir biz? Biz bilirik ki, progesteron implantasiya funksiyasında yaxından kömək edən bir hormondur. Bəli. Lakin dölün doğulmasından sonra progesteron və estradiol kəskin aşağı düşür. Bu zaman öz yerini verir prolaktin hormonuna. Hı. Baxın, Allah necə belə gözəl yaradıb ki, yəni bu hormonal proseslər bir-birini dövrlərə uyğun olaraq əvəz edirlər. Ona görə də biz fazalarda, çünki ola bilər ki, müəyyən bir siklin müəyyən bir fazasında əgər FSH müəyyən bir rəqəm göstərsin, ovulyator fazada FSH, LH müəyyən bir rəqəm göstərməli istənilən halda, məs ovulyator fazada follikul stimulaştırıcı hormonun miqdarı üteynləşdirici hormondan yüksək olmalıdır. Belə maraqlı sualdır, uşağı olmayan xanımlar analiz verəndə menstrual sikli neçənci günündə verilsə daha məqsədə olur? Misal üçün, ümumiyyətlə belə məsləhət görür ginekoloqlarımız bizə ən çox bu follikulun fazasında göndərirlər. Çünki follikulun fazada məqsəd yumurta hüceyrənin yetişməsinin normal getməsini izləmək üçündür. O neçənci günə? Bu dəlalət edir 5-ci, 6-cı günə. Və yaxud da bəzən məsələn progesteron hormonu var ki, onun ginekoloqlarımız onu bizi 21-ci həmin o fazanı 21-ci günü yoxlamağa məsləhət görürlər. Bəli. Prolaktin, testosterondur, bunlar belə də əhəmiyyət kəsb eləmirlər. Sadəcə bunlar klimakterik dövrdə artıq bu hormonlarda dəyişiklik gedir ki, bir balaca orada məsələn testosteron arta bilər, prolaktində dəyişiklik ola bilər. Bax belə. Bəs kişilərdə necə? Bəli, kişilərdə də biz həmin o paket formanı yaratmışıq. Burada yenə həmçinin aid edirik biz follikul stimulaşdırıcı hormon, lüteynləşdirici hormon, testosteronu, kortizolu və prolaktini daxil edirik burada. Nə deməkdir bu? Biz bildirdik, bayaq vurğuladıq ki, FSH və LH bunlar gipofizin hormonlarıdır. Lüteynləşdirici çox maraqlıdır. Baxın, kişi cinsi hormonlarında testosteronun böyük xüsusi bir əhəmiyyəti vardır. Biz deyirik ki, bu hormonun əmələ gəlməyinə bir çox faktorlar təsir edir. Fiziki, kimyavi, temperatur. Lakin bu proseslərin normal həyata getməyinə testosteron hormonunun böyük rolu vardır. Və burada LH hormonunun rolunu xüsusilə göstərmək. Gipofizin hormonu olan lüteynləşdirici hormon lyazik hüceyrələrinə təsir edir. Lyazik hüceyrələrində isə testosteron əmələ gəlir. Və bu proses pozulanda artıq testosteron əmələ gəlməyi də pozulur. Halbuki, bax, belə bir hormonal pozunluqlar izlənilir. Yəni, bu da bizim androloqlarımız tərəfindən, deyərdim ki, bax, bu kişi sonsuzluqlarıdır və yaxud da hər hansı bir hormonal pozunluqlar zamanı yenə də biz check-up müayinəni belə qruplaşdırırıq. Bu da yenə də həmin diaqnostikaya, müalicəyə çox yaxından kömək edir. Yəni bu sonsuzluqda da və yaxud toydan əvvəl də gənclərin testosteron, yəni kişi hormonlarını yoxlanmaq üçün norma daxilindədir. Yəqin ki, çox önəmlidir də. Ümumiyyətlə
ümumiyyətlə məsləhət görərdim ki, nikahdan, toydan əvvəl check-up müayinə şəklində yoxlanılsın. Artıq Milli Məclisimizdə də mən yaxında dinlədim ki, bu sahədə işlər gedir. Məncə bu çox yaxşı, alqışa layiq bir necə deyim, qanun olacaq. Qanun olacaqdır. Bəli. Ən azın sağlam nəsil, ailələr, sağlam ailələr qabaqcadan özləri haqqında məlumatlı olacaqlar ki, onlarda necə bir vəziyyət. Bədbəxt olmaqdan səbəri başını bilirlər. Bəli, bəzən bir də görürsünüz ki, belə bağışlayayım, mən spermatozoid hüceyrələr sıfır səviyyədə, ən azından məlumatlı olacaqlar həmin o pasientlər özləri haqqında. Elə keçdin o sahəyə. Bəs bu spermatozoidlərin haqqında da istərdik onların insanların məlumatları olsun. Onlar necə verməlidir analizi və təbii orada faiz nisbəti anlayışları olsa daha yaxşı olur hesab edilir. Mən bayaq xüsusilə burada testosteron hormonunu qeyd elədim ki, dedim ki, LH hüceyrəsi lazik hüceyrələrə təsir edir və burada testosteron hormonu əmələ gəlir. Testosteron hormonu isə spermatozoidlərin əmələ gəlməyində böyük rol oynayır. Və spermograma deyilən bir müayinə vardır. Həmin spermogramanın tərkibinə həm prostat şirə, prostat vəzin. Həm də ki, belə deyək, spermatozoidlər həmin bu spermogramaya ifraz olunurlar. Burada bir çox şərtlər lazımdır. İlk öncə cinsi pəhriz deyilən bir pəhriz var ki, buna rəayət olunmalıdır. Yəni 3-7 gün arasında cinsi pəhrizə rəayət olunmalıdır. Material yığılandan sonra biz laborator şəraitdə baxırıq. Deməli, burada var düz xətli, hərəkətli spermatozoidlər, var əksi hərəkətli, var zəif hərəkətli və hərəkətsiz formalar. Bu faizlərə əsasən bizdə fikir yaranır ki, həmin pasientdə vəziyyət necədir. Bəzən elə olur ki, düz xətli hərəkət miqdarı aşağı olur, əksi hərəkətlilərin miqdarı artır, zəif hərəkətlilərsə, zəif hərəkətlərlə rəqsi hərəkətlilər və hərəkətsiz formaların sayısı normadan çox olur. Bu da düşündürücüdür. Bunlar təhlükədir və burada artıq biz hormonlardan kənara çıxmaq istəmirəm. Bu infeksiyalar fonu, artıq burada hormonları yox, infeksiyaları fikirləşmək lazımdır. Belə bir spermogramada belə bir cavan hüceyrələr deyilir. Əgər baxırıq ki, ümumi şəkil, tutaq ki, az miqdarı, amma cavan hüceyrələr var, spermatogenez hüceyrələr var. Bu da artıq hormonal bir pozğunluğun olması nəticəsində ola bilər. Yəni, uşaq vaxtı hansısa bir keçirilən infeksiyon xəstəliklər nəticəsində də ola bilər. Amma cavan spermatozoid hüceyrələrin olmağı artıq bu bizdə biraz narahat olmamağa, bəli, biraz bir həkim laborant kimi müsbət bir rəy verməyə əsas verir. Və lestin dənəcikləri? Lestin dənəcikləri təbii prostat vəzin bir göstəriciləridir, elementləridir. Lestin dənəciklərin çox olması da bu spermograma haqqında müsbət bir fikir yaradır. Siz ümumiyyətlə uzun müddətdir də bu sahədə işləyirsiniz. Olurmu ki, müəyyən tutar ki, sıfır vəziyyətdədir? Çox təəssüf ki, bəli, olur, rast gəlirik belərə. Yox, rast gəlir. Onun müsbətə doğru gedişini heç görmüşsünüz mü, yoxsa? Müsbətə doğru... Təbii ki, o müxtəlif xəstəliklər var ki, yolu bağlayır, yəni orqanik olaraq əməliyyatdan sonra düzələ bilir. Bəli, bu varikoselli deyilən bir xəstəlik var ki, həmin varikoselli də çox vaxt olur ki, aşağı faiz, 1-2-3% düz xətli hərəkətlər olur. Belə hallar da olur və varikoselli əməliyyatlardan sonra mən deyərdim ki... Bəzən o düzəlməyə də bilər varikoselli. Əgər ondan asılıysa, asılı deyilsə... Asılı deyilsə təbii ki, düzəlməyə də bilər. Bəzən tamam başqa səhər. Mən sizə bir elmi, bir məlumat da verim. Hətta biz belə bir əlaqələndiririk ki, hormonlarla bir-bir faktı danışım sizə. Müharibə amenoriyası deyilən bir termin var. Nədir bu terminin mahiyyəti? Müharibə dövründə təbii ki, kişilər müharibəyə gedərdi. Qadınlar da uzun müddət tək yaşamaq məcburiyyətində qalardı. 41-45-ci illərdə. Çox maraqlıdır. Biz deyirik ki, ovulyasiya mərhələsində, yəni ki, 12-ci, 13-cü dövrdə yumurta hüceyrəyə yetişir, spermatozoid gəlir, yumurta hüceyrəni mayalandırır, zigota əmələ gəlir, implantasiya gedir, belə-belə. Baxın, müharibədən qaydan gələn kişi, baxmayaraq ki, fazanın sonunda həmin ayda uşaq olurdu. Bax, elm çox vaxt belə bir faktların qarşısında aciz qalır. Yəni, belə bir hallarda olur. Başqa, bax, bu indi yenə də elə o tamaşaçımızın sualına qayıdıram. Bilirsiniz ki, həm şəkər xəstəliyi, həm zob xəstəliyi çox geniş şəkildə yayılmışdır. Və şəkər xəstəliyində dediniz,
zob xəstəliyində də bəzi insanlar seçə bilmirlər. Yəni mənim zobum vardır, toksiki təsiri yoxdursa, hipertiroz deyilsə, bəzən görürsən bu adamlarda bir mənalı şəkildə həb qəbul edirlər ki, məndə düyünlü zob var. Bu da daha da aşağı salır. Onsuz da aşağıdır onda. Həmin T3-ün, T4-ün miqdarı TSH yüksəkdir. Ancaq əlavə olaraq, yəni öz başına həblər qəbul edirlər. Deyirlər aptekə və istəyirlər ki, mənim zobum var. Yəni bu heç də düyünlü zob olmağı demək deyil ki, bunun funksiyası yuxarıdır. Bu adamlara məsləhətiniz nə olardı bu insanlara? Ümumiyyətlə, kör təbii müayinə deyərdim ki, elə xəstəliyin əsas səbəblərindən biridir. Kör təbii yanaşmaq olmaz. İlk öncə mən sizə deyim ki, ümumiyyətlə, laborator müayinələrdə götürülmə vaxtından çox şey asılıdır. Birinci, düzgün vaxtında biz 9-un yarısından 10-un yarısına qədər 3 dəfə qan götürülüb. Bu qan qarışdırılıb, bu qanın zərdabından işlənməlidir. Bəli. Bax, bu bir şərtdir. Sonra öz başına müalicə yenə də deyirəm, xəstəliyin birbaşa səbəbidir. Olmaz öz başına. Mütləq endokrinoloqun nəzarəti altında olmalıdır. Bu bir səbəbdir. Və yaxud da deyirsiniz ki, o hipertiroz, hipertiroz. Bunu artıq endokrinoloq təyin edir. Bunu pasiyent, çox nənə babalarımızdan bir kəhraba deyərdilər. Boğazlarına bir kəhraba taxardılar. Sanki özləri özlərinə bir sinir deyir amma bayaq vurğuladım ki, sinir psixoloji olaraq özlərinə sakitlik yaradardılar. Elektriklənmə yaranır orada, qalxana bənzər vəzin funksiyasına müsbət təsir göstərir. Amma mən ancaq pasiyentlərimizə onu məsləhət görərdim ki, mütləq həkim nəzarətində olsunlar. Təbii ki, qədimdən qalan xeyli şeylərə mən inanıram. Dediyiniz kimi, müsbət təsir göstərir. Yəni, bunu min illərdir sınaqdan çıxır. Çox formaları var. Təbii ki, ağır formalarda... Vaziyyədə var, ağır formalarda effekt olmayacaq, təbii ki. Ancaq ilkin dövrlərdə, bəzi hallarda tutaq ki, Çində qurbağa bağlayırlar. Məsələn, hipertirozo elektriklər baxın, mənfi təsir göstərir. Yox, məlumdur. Yəni, deyirəm, o endemik zobda, ən çox endemik zobda onu qoyurlar. Elə mən də sualı ona görə verdim ki, yəni bunun fərqi var. Məsələn, də çox təəssüflər olsun ki, bizim ən çox şəkər xəstələri bugün demək olar ki, şəkəri var. İndi bir xəstə gəlir mənim. Şəkəri var və bu adam hər gün neynir? İndi o haqda məlumat verəcəm, indi reklamlara ayrılaq, sualımı deyəcəm sizə. Buyurun, tezliklə yenidən söhbətimiz davam edəcək. Əziz tamaşaçılar, yenə xoş gördük yeni qoşulanları, yeni baxanları. Söhbətimiz o qədər maraqlı gedir ki, vaxtın necə keçdiyini hiss eləmirik və təbii ki, indi yenə də maraqlı bir qonağımız, daimi görüşünüzdə olan
Doktor Can Polat Klinikası'nın baş hekimi muavini, Ukrayna Androloqlar Assosiasiyasının üzvü, terapevt androloq Hidayət Mustafayev qonağımızdır. Və görüşün tamaşaçılarımızla Hidayət doktor, sonra mövzumuzu deyək. Mən də tamaşaçılara salamlayıram və bugünkü gündə doğrudan da çox maraqlı mövzuna çıxış etmək istəyirik, yəni bəzi məsələlər haqqında aydınlıq gətirmək. Və mövzumuz çox maraqlıdır, həmişə olduğu kimi Hidayət doktor yenə də insanları çox düşündürən, çox böyük problemi olan xroniki prostatit və cinsi zəifliyi haqqında məlumat verəcək. Və bir məlumat da verim ki, artıq Doktor Can Polat Klinikası öz yerini dəyişib, Bakıxanov qəsəbəsində Fətəliyev küçəsi 68-də yerləşir. Və Can Polat doktor özü də biraz məlumat verir. İndi isə buyurun mövzumuz haqqında xroniki prostatit deyiləndə nə başa düşülür? Çox sağ olun. Ümumiyyətlə yəni müəyyən qədər bir məlumat verim, yəni bizim ünvanımız haqqındakı. Buyurun. Biz Doktor Can Polat Klinikası olaraq əlbəttə ki, iş şəraitini yaxşılaşdırmaq üçün, eyni zamanda xəstələrə daha keyfiyyətli tibbi yardım göstərmək üçün ünvanımızı dəyişmişik və ünvanımız da Bakıxanov qəsəbəsində çox rahat bir yerdədir. Fətəliyev 68 və inanıram ki, yəni telefon nömrəsini əlbəttə ki, bizdən maraqlanıb ünvanı daha da dəqiqləşdirə biləcəklər. Mövzuya gəldikdə isə deməli ümumiyyətlə xroniki prostatit, yəni prostat kişilərə məxsus olan bir orqan olub, çox böyük əhəmiyyət daşıyır və prostatın kişi orqanizmində daşıdığı funksiyanı, həyata keçirdiyi deməli vəzifələri o digər orqanlarla müqayisədə bu həddən artıq çox böyük bir funksiya daşıyan bir orqandır. Və xroniki prostatit yaranan insanlarda bəzi məfhumlar qarışdırılır. Ümumiyyətlə xroniki prostatit deyiləndə burada iltihabı proses başa düşülür. Amma son vaxtlar Ümumdünya Səhiyyə Təşkilatının qəbul etdiyi yeni klassifikasiyaya görə xroniki prostatit tək yəni infeksion prosesinə yox, eyni zamanda qeyri-infeksion proseslərlə də bağlı olaraq yarana bilər və burada durğunluqla bağlı prostatitdən yaranması, eyni zamanda xarici mühitin təsirinə, radiasiya təsirinə yarana bilən xroniki prostatitlər, eyni zamanda qan dövründə yarana bilən probkaların, qan dövründə yarana bilən deməli kəsilmələrin nəticəsində, eyni zamanda yəni o keyfiyyət dəyişikliyi baş verəndə yarana bilən xroniki prostatitlər də var. Və ümumiyyətlə xroniki prostatitləri, yəni 4 qrupa klassifikasiya bölünür və bu klassifikasiyaya görə də xroniki prostatitə yanaşma tərzi dəyişilir. Ümumiyyətlə, xroniki prostatitin yaranmasından qabaq, yəni ilk öncə onu deyə bilərəm ki, prostat insan orqanında, yəni kişilərin orqanında çox böyük funksiyonu həyata keçirir. Bu, təbii olaraq yəni elə bir nahiyədə yerləşib ki, kiçik sənək orqanıdır və kiçik sənək orqanı olduğu üçün həm cinsiyyət sisteminin, həm də sinir sisteminin birgə qovuşduğu, birləşdiyi bir nahiyədə yerləşir. Ona görə də xroniki prostatit yarananda, eyni zamanda prostatdansa bir deformasiya proses pozulanda, deməli CD ifrazat prosesində, eyni zamanda cinsiyyət sistemində baş verən patologiyaların arası qovuşması baş verir. Onu öyle bəzən deyirlər, kişilərin ikinci ürəyi prostatda. Ümumiyyətlə, yəni kişilərin ikinci ürəyi eyni zamanda və digər orqanların qan təchizatını nəzərə alsaq, xroniki prostatin, yəni prostatın özündə qan təchizatı iki dəfə çox olur. Və doğrudan da xroniki prostatit yaranan insanlarda xarakter dəyişikliyi baş verir üçün, yəni kişilərdə çox böyük pessimizm yarandığı üçün, eyni zamanda digər orqan və sistemlərin patologiyası baş verdiyi üçün buna əlbəttə eyni zamanda ikinci ürək də demiyorlar. Hətta yenə demiyorlar ki, ümumiyyətlə kişilərin xarakterini təyin edən, eyni zamanda onların sağlamlığa, yəni öz mənfi və müsbət təsirini göstərən orqan prostatdır. Və prostatda digər bir məsələsi deməli dediyimiz kimi kiçik sənək orqanıdır. O kiçik sənəkdə yerləşmək üçün bu düz bağırsağın ön tərəfində CD kisəsinin aşağı və arxa nahiyəsində yerləşdiyi üçün burada baş verən dəyişiklik, deformasiyalar və pozuntular deməli mədə bağırsaq sisteminə bilavasitə eyni zamanda CD ifrazat sisteminə təsir göstərir və kiçik sənəkdə yerləşən digər orqan və sistemlərin pozulmasına, yəni qan dövranının pozulmasına, eyni zamanda sinir sisteminin pozulmasına, eyni zamanda yəni əzələ sistemində yaranan bəzi dəyişikliklərin yaranmasına və hətta aşağı ətraflara gedən yəni sinirlərin yəni sıxılmasına qədər gətirib çıxaran hallarına biz rastlaşa bilərik. Və prostat ümumiyyətlə elə bir orqan ki, bu kişilərdə eyni zamanda mühafizə olunur. Yəni bu müdafiə refleksi olunur. Çünki daxil olan, yəni qalxın yollar vasitəsilə daxil olan bütün infeksiyalar gəlib əlbəttə prostatda ilişir və prostat onu mühafizə edir və burada limfa sistemi güclü inkişaf etdiyi üçün həmin infeksiyaların yuxarı qalxmasına, yəni yuxarı şöbələrə qalxmasına yəni imkan vermir.
Ona göre de prostatta diğer bir mühim mesele ise ona ibaret ki, yani ümumiyyətlə bildiğimiz kimi bəd xəstəli şişlərin getdikcə miqdarının artması hiss olunur və prostatda baş verən bəd xəstəli şişlər kişilərdə, yəni demək ki, ön yerlərdən birini tutur və bunu vaxtında müalicə etdirmədikdə, bunu vaxtında profilaktikasını qorumadıqda əlbəttə ki, bəd xəstəli şişlərin yaranması və inkişaf etməsinə biz rastlaşa bilirik. Ona görə də prostatin ümumiyyətlə prostata yaranan bəd xəstəli şişlərdə ildırım sürəti gedişə daha çox meyillidir. Burada yəni bilirsən həm ağrını o qədər xəstələr vaxtında hiss etmirlər. Ona görə də kişilərin, əsasən də 40 yaşından yuxarı kişilərin profilaktik olaraq prostatın yoxlanması vacibdir və bu vacib olduğu qədər də mühüm əhəmiyyət kəsb edir. Çünki bunun yoxlanmasında hal-hazırda həddindən həm ultrasəs müayinəsindən, eyni zamanda PSA deyilən, yəni hormonun yoxlanması ilə biz baxırıq, yəni müəyyənləşdirir ki, burada bu prostatın spesifik antigenində sərbəst və yaxud da ki, demək, birləşmiş formasında hansı dəyişiklik gedir və burada bəd xəstəliyinin yaranmasına meyilli var yoxsa yoxdur, onu qarşısının vaxtında almaq mümkün olur. Ona görə də bütün bunlar deyilənləri nəzərə alaraq, yəni mən demək istəyirəm ki, prostatda baş verə bilən dəyişiklik, yəni prostatın yəni pozulması, funksiyasının pozulması insan orqanizmində, insan həyatında çox mühüm rol oynayır. Və dediyimiz kimi, prostat, yəni demək olar ki, xaricdən gələn infeksiyalara qarşı o bariyer funksiyasını yerinə yetirdiyi üçün daha çox yəni xroniki prostatlar meydana gəlir və xroniki prostatı yaranan insanlarda da yəni belə bir məhfuz formalaşıb. Çox vaxt insanlar deyir ki, bizdə məndə prostat var, prostat var. Yəni prostat tam da var, amma xroniki prostatit artıq xəstəlikdir. Və bunu doğrudan da həll etmək, bunu aradan qaldırmaq və eyni zamanda o kişinin sağlamlığına yardım etmək lazımdır. Ola bilir kişi də olur da prostatitlə bəzən prostat vəzinin adenomasını qarışdırırlar. Bəli. Burada yəni prostat vəzinin adenoması artıq başqa bir məfhumdur, başqa bir yəni mövqedə yanaşma lazımdır. Xroniki prostatitdə təmiz başqa mövqedə yanaşma lazımdır. Ancaq ikisi də eyni vaxtda da ola bilər. Eyni vaxtda da ola bilər, mümkündür. Yəni bunu heç bir qarışdırmaq da lazımdır. Və xroniki prostatitin yaranmasında dediyimiz kimi əsasən deməli infeksion proses vacib rol oynayır. Və xroniki prostatit yaranan insanlarda bir sıra əlamətlər özünü göstərməyə başlayır. İlk növbədə xroniki prostatit yarananda insanlarda deməli dizurik əlamətləri, yəni CD ifrazının pozulması əlamətləri meydana çıxacaq. Və CD ifrazının pozulması ilə tez-tez CD-yə getmələr, CD-yə getdikdə bəzi vaxt göynəmə, yandırma, adışdırma hissinin olması, eyni zamanda qırıq-qırıq CD-yə getmələr və CD-yə gedəndə bəzi insanlar fikir versələr deməli görürlər ki, CD-nin rəngində dəyişilmələr baş verir. Və bunun rəngində bulanıqlıq meydana gəlirlər, hətta burada yəni tutub yəni CD saxlasa orada yəni onun üzərində demək pambur lopalarını görə bilərlər. Eyni zamanda CD ifrazı tam axıra qədər qurtarmır. Yəni insanlar yəni CD ifrazı tam axıra qədər yekunlaşdıra bilmədiyi üçün çox vaxt özlərində deməli bu insanlarda bəzi vaxt hətta kənardan yəni paltarlardan iyi də gələ bilər və belə insanlar doğrudan da özləri çox narahat hiss edirlər. Ona görə də CD ifrazının pozulmasının digər əlamətləri kimi onu göstərə bilərik ki, yəni deməli gecə və gündüz yenə CD getmələrin sayında dəyişiklik baş verir və eyni zamanda gecə CD getmələrin sayı çoxaldığı üçün insanlarda yorğunluq hallarının, əsəbliyin və eyni zamanda digər orqan və sistemlərin yəni fəaliyyətinin pozulması hallarına biz rastlaşa bilirik. Və belə insanlar demək olar ki, çox vasvas olurlar. Çox deməli belə insanlarda həyəcan hissi çox güclü olur və belə insanlar müəyyən qorxu hissi keçirirlər. Və bu dizurik əlamətlərdən başqa, yəni burada eyni zamanda ağrı hissinin olması da vacib şərtlərdən biridir və əsasən deməli prostat toxum kisəsinə qonşu orqan olduğu üçün burada prostata vezikulit əlamətləri meydana gəlir və xroniki prostatit olan insanlarda həm də cinsi funksiyanın pozulması biz rastlaşmış olduq. Doktor Hidayət, Mustafayev, bu hara yayılır o ağrılar? Çünki insanlarımız bilsə yaxşıdır. Prostat və prostatit ağrılar hara yayılır? Prostat, yəni dediyimiz kimi, kiçik sanakda yerləşir. Əsasən ağrılar qarnın aşağı üçdə bir nahiyəsinə, eyni zamanda düz bağırsaq nahiyəsinə və cinsiyyət orqanının dibi nahiyəsinə. Bu, deməli, bu budun ön iç tərəfinə deməli ağrıların yayılması və hətta büzdüm nahiyəsinə qədər yəni ağrıların gəlib çıxmasına biz rastlaşırıq. Eyni zamanda bu yəni lokal olaraq olan ağrılardır. Ağrıların digər bir əlaməti ondan ibarət ki, yəni ağrı qaldıqca artıq bunun intensivliyi azalsa belə yəni ağrıların xarakterində dəyişiklik gedir. Yəni burada xəstələr daimi ağrı hiss edirlər. Və eyni zamanda kanalın deməli içərisində ağrı yandırma hissi olur ki, yəni bu da CD ifrazının pozulmasına, eyni zamanda hətta gələn CD-nin deməli o qarşısının alınmasına yönəldiyi üçün xəstələr deməli ağrı hissinin olmasını və ağrı hissinin daimi olmasını hiss edirlər. Eyni zamanda CD ifrazı qurtarda bu ağrılar daha da güclənmiş olur belə insanlarda. Ona görə də
Diğer bir mühim mesele ise ağrılardan əlavə, yəni cinsiyyə funksiyanın pozulması. Dediyimiz kimi, yəni həmin kişilərdə bu vezikulit əmələ gəldiyi üçün, yəni prostata vezikulit bir yerdə getdiyi üçün erkən boşalma halları, eyni zamanda cinsi funksiyanın həyata keçirilməməsi. Yəni çünki ağrı hissinin bir yandan olması, eyni zamanda CD fazının pozulması nəticəsində yaranan deməli narahatlıq və erkən boşalma halları artıq bu insanlarda cinsi həvəs və marağı azaldır və belə insanlarda cinsi funksiyanın pozulması baş verir. Və cinsi funksiyanın pozulması da öz növbəsində artıq deməli həmin insanlarda deməli sinir sisteminə təsir göstərir ki, sinir sisteminin oyanıqlığı artır. Və digər bir mühüm məsələ isə dediyimiz kimi deməli prostatın, yəni bu xroniki prostatit yaranan insanlarda düz bağırsaq nahiyəsində ağrılar baş verir. Və düz bağırsaq nahiyəsində belən ağrılar da əsasən yəni digər düz bağırsaq xəstəliyinə qarışdırmaq mümkündür ki, bunu da qarışdırmağa ehtiyac yoxdur. Çünki burada bir məsələni biz mütləq nəzərə almalıyıq. Düz bağırsaqda baş verən ağrıların xarakteri təmiz başqa formada olur. Çünki düz bağırsaq orqanları özü sinir sisteminə çox deməli güclü təsir olunur və ağrılar intensiv xarakterdə olur və ağrıların xarakteri o səviyyədə olur ki, insanlar hətta yer tapa bilmirlər. Amma xroniki prostat olan insanlarda ötürülmə ağrısı olduğu üçün ağrılar o qədər intensiv olmur, amma ağrılar insanı narahat edir və eyni zamanda stulun pozulması gətirib çıxarır ki, burada həm qəbizlik və yaxud da ki, ishal hallarının yaranması mümkündür. Nəyə görə? Qəbizlik yaranır, ona görə ki, deməli, mexaniki surətdə, yəni bağırsağın sıxılması, eyni zamanda sinir sisteminin pozulması nəticəsində evakuasiyanın ləngiməsi halları baş verir və bütün bu hallardan əlavə deməli, orada bakteriyaların qalıb çox inkişaf etməsi, daha da güclənməsi nəticəsində bağırsağın florasında dəyişiklik gedir və bağırsağın florasında baş verən dəyişikliyin nəticəsində artıq yeni zamanda ishallarda yəni meydana gələ bilər. Və bütün bunlardan əlavə deməli həmin insanlarda yorğunluq sindromu bunları basır. Eyni zamanda həmin insanlar daim olaraq yəni yorğun və əsəbi insanlar olurlar. Ona görə də belə insanlarda bütün bu halların hamısı onun ürək qanlama sisteminə, tənəffüs sisteminə, əzələ dayaq sisteminə və əzələlərdə çox böyük ağrıların meydana gəlməsinə gətirib çıxarır ki, əsasən baldırın aşağı nahiyələrində deməli çox böyük deməli yorucu ağrılar olur və belə insanlar özlərini çox narahat hiss edirlər. Və ümumiyyətlə xroniki prostatitdə olan insanlarda biz digər bir məsələ isə onu demək istəyirik ki, yəni xroniki prostatitdə olan insanlarda yəni baş verən dəyişiklik endokrin sisteminin pozulmasına qədər gətirib çıxara bilər. Çünki bütün bu məsələlərin hər biri, yəni bilir ki, neyrohumoral tənzim var və neyrohumoral tənzim pozulması artıq digər orqan sistemlərinin işini pozur ki, bu da çox ağır halların yaranmasına gətirib çıxaran vəziyyətlərdən biridir. Və xroniki prostatitdə olan insanlar nə edirlər? Əsasən yəni deməli belə insanlar başa düşməlidir ki, bunların çox deməli differensiasiya olunmuş, eyni zamanda əsaslandırılmış müalicə həyata keçirilməlidir və bu insanlar vaxtında müalicə almadıqda bu xəstəlik daha da ağırlaşacaq və xəstəliyin ağırlaşması, eyni zamanda infeksion prosesinin xroniki vəziyyətə keçməsi artıq müalicənin həm gedişatını, həm onun deməli aradan qaldırması hallarını çətinləşəcək ki, bunu da doğrudan da aradan qaldırmaq, həll etmək çox çətin olacaq. Həm də digər ağırlaşmalara gətirib çıxardır, cinsi zəiflik kimi. Cinsi zəiflik, eyni zamanda hətta sonsuzluğun yaranmasına qədər, yəni burada biz rastlaşa bilərik. Və cinsi zəiflik məsələsini keçməmişdən qabaq, onu deyə bilərəm ki, yəni xroniki prostatitin əgər vaxtında düzgün müalicəsi aparılsa, bu xəstəliyi aradan qaldırmaq və eyni zamanda insanın sağlamlığını qorumaq, onu gümrah saxlamaq və onu yəni daha da öz yaşından 5-10 yaş yəni cavan saxlamaq mümkündür. Və burada mən bir kontingenti demək istəyirəm ki, ümumiyyətlə xroniki prostatit oturaq həyat tərzi keçən insanlarda çox böyük yəni üstünlük təşkil edir. Belə insanlar ki, hansı ki, oturaq həyat tərzi keçəndə bunlar idarə müdirləridir, sürücülərdir, eyni zamanda hal-hazırda da yəni kompüter arxasında əyləşən insanlardır. Eyni zamanda digər oturaq həyat tərzinə meyilli olan insanlar artıq bildiyimiz kimi yəni maşın insan həyatında çox böyük rol oynayır və maşında əyləşən insanlarda xroniki prostatitin yaranması çox əlverişli şərait var. Çünki həm orada durğunluq, eyni zamanda kiçik sinir orqanlarında yaranan durğunluq nəticəsində qan hərəkətinin zəifləməsi, limfa sisteminin deməli zəifləməsi, infeksiyanın inkişafı üçün eyni zamanda xroniki prostatitin yaranması üçün çox əlverişli şərait yaradır. Belə insanlar özlərini vaxtaşı yoxlatmalıdırlar. Və sizin dediyiniz kimi xroniki prostatit olan insanlarda əlbəttə ağırlaşmalar vacib rol oynayır. Xroniki prostatitin ağırlaşmalarından ən öndə gedənlərindən biri deməli cinsi zəiflikdir. Və cinsi zəiflik məsələsində biz bu məsələyə əvvələ də çox tez-tez qayıtmışıq. Cinsi zəiflik ümumiyyətcə həmişə yanlış yanaşma tərzi ondan ibarət ki, cinsi zəiflik həmişə insanlar xəstəlik kimi baxmaq istəyirlər. Amma bu bir xəstəlik deyil. Və cinsi zəiflik, yəni dediyimiz kimi görürsən, xroniki prostatitin son nəticəsi cinsi zəiflik. Yəni digər bir xəstəliyin son fəsadı kimi meydana çıxır.
Əsasən bu sindrom kimi yer götürülməlidir. Və cinsi zəifli məsələsinə gələndə də insanlar bilirsən, həkimə müraciət etmək və hətta digər insanın müraciət etməyi özü üçün bir qədər yəni utanırlar və bu utanma hissi də onlardakı bu vəziyyət daha da ağırlaşdırır və ağırlaşmış bu məsələni aradan qaldırmaq əlbəttə ki, həkimlər üçün də həmin xəstələr üçün yəni ürəksən nəticə vermir və bu da düzgün yanaşma tərzi deyil. Ona görə də cinsi zəifliyi olan insanlar bir dəfəli başa düşməlidir. Bunlarda baş verən problemlər ümumi orqanizmin xəstəliyi haqqında məlumat verir. Və əgər tutaq ki, xəstənin ürək qanlama sistemində dəyişiklik baş verirsə, eyni zamanda orada ateroskleroz prosesi var yaranıbsa, eyni zamanda ürəyin işemik prosesi yaranırsa, artıq həmin insanlarda 5 il qabağı, 3 il qabağı harasa cinsi zəifli məsələsi deməli meydana gəlib. Çünki cinsi zəifliyin yaranması ümumi, məsələn, yaranmasında ən vacib elementlərdən biri qan dövranında baş verən dəyişiklikdir. Qan damar sistemində baş verən dəyişiklik orqanizmin bütün nahiyələrinə təsir göstərdiyi kimi eyni zamanda prostata təsir göstərir. Və prostata təsir göstəribsə, artıq burada cinsi zəifliyin yaranması labiddir və bundan qaçmaq qeyri-mümkündür. Ona görə də insanlar başa düşməlidir. Əgər bunda cinsi zəiflik yaranırsa, bu problemi vaxtında araşdırsın ki, digər orqan və sistemlərin pozulması baş verməsin. Nəyə görə bunu mən deyirəm? Məsələn, tutaq ki, insan üçün həyatı vacib orqanlar var. Ürək qan damar sistemidir, tənəffüs sistemidir, eyni zamanda mərkəzi sinir sistemidir. Yəni bu insanın yaşaması üçün vacib orqanlardır. Və bu funksiyanın yerinə yetirilən orqanlarda baş verməmiş verən dəyişikliklər ilk öncə digər periferik orqanlarda özünü göstərməyə başlayır. Və belə orqanlardan biri də demək cinsiyyət sistemidir. Və cinsiyyət sistemində baş verən dəyişiklik artıq xəbərdarlıq verir ki, yəni bu ilkin olaraq yəni insanı başa salmaq istəyir ki, ay insan səndə xəstəlik başlayır. Damar sistemində baş verən bu dəyişiklik, bu xəstəlik vaxtında aradan qaldırsan, ürək qandama sistemini qorumuş olarsan, hipertenə xəstəliyinə düşər olmazsan, ürəkdə işemik proseslər yaranmaz, infarkt prosesi olmaz. Əsəbləri qoruyarsan. Əsəblərini qoruyarsan, eyni zamanda həmin insanda tutaq ki, əsassız yerə qıcıqlanmalar meydana gəlir. Tez-tez əsəbləşirsə, deməli bunun beyin qan dövranında baş verən dəyişiklik oradakı oksigen çatışmamazlığını yaradır və bu oksigen çatışmamazlığı da artıq həmin insanda bu prosesin, yəni əsəbləşmə sisteminin deməli əsas olaraq yəni meydana gəlməsinə səbəb olur. Bunu da aradan qaldırmaq üçün yenə də haradasa bu cinsiyyət sistemindən başlayan müalicə əlbəttə ki, bütün orqanizmə təsir göstərəcək. Ürək qandama sistemində profilaktika biz qoruyacağıq. Eyni zamanda mərkəzi sistemdə baş verə bilən dəyişikliyin qabağını ala biləcək. Ona görə də əgər cinsi zəiflik problemi yaranırsa, bunu vaxtında utanmadan həkimə müraciət etmək və müraciət edəndən sonra həmin insandan alınan yardım əlbəttə ki, digər orqan sistemlərinin işini normallaşdıracaq ki, bu da onun ümumi sağlamlaşmasına gətirib çıxaracaq. Və ümumiyyətlə qan damar sistemindən başqa, yəni cinsi zəifliyin yaranmasında dediyimiz kimi psixoloji faktor əsas faktorlardan biridir, nevroloji faktor əsas faktorlardan biridir və psixoloji, eyni zamanda nevroloji müalicənin alınması, həyata keçirilməsi cinsi fəaliyyəti tənzimləyən bir vasitələrdən birinə çevrilir. Ona görə də yəni görürsünüz, orqanizm bir-birinə qarşı surətdə bir orqan müalicəsi digər bir orqanizmin yəni işin normallaşmasına gətirib çıxarır. Və buna görə də hər bir müalicənin aparılmasında bütün həkimlərin yəni birgə səyi lazımdır və həmin həkimlər də həmin xəstəliyi aradan qaldırmaq üçün əlbəttə ki, birgə səy göstərməklə həmin orqanın işini düzgün qura bilər və orqanın əgər işi düzgün qurulubsa, orqanizmin işi düzgün qurulur ki, bu da onun ümumi sağlamlığına gətirib çıxarır. Və həmin sağlamlığı bərpa etmək üçün ilkin olaraq cinsi zəiflik yaranan insanlarda əsasən yəni bu aradan qaldırmaqla maddələr maddəsinin gedişatını biz normallaşdıra bilərik. Eyni zamanda hətta bilirsiniz, yəni bəzi insanlar deyir ki, yəni bel nahiyəsində ağrılar baş verir və ayaq üstə dura bilmirlər. Onlar elə yer axtaraq, yəni xroniki prostat olan insanın əlamətlərindən biridir. Yer axtaraq ki, əyləşsinlər. Çünki onlar bel nahiyəsində elə bir ki, üzülmə kimisidir. Yəni ayaq üstə durmağa çox çətinlik çəkirlər. Və bunun aradan qaldırılmasının əsas yəni yollarından biri də əlbəttə ki, prostatın vaxtında müalicə olunmasıdır və xroniki prostat əlamətlərinin ortadan götürülməsidir. Eyni zamanda bildiyimiz kimi demək, cinsi zəifliyin yaranmasında metabolik sindrom və metabolik sindrom nəticəsində əmələ gələn deməli o funksional dəyişikliklər də vacib mühüm rol oynayır. Və bu metabolik dəyişiklikləri aradan qaldırmaq, yəni şəkərli diabetin vaxtında düzgün müalicəsini aparmaq, dietanın burada düzgün qurulması, eyni zamanda yaşayış, yəni iş rejiminin deməli istirahət rejiminin düzgün tənzimlənməsi də cinsi zəifliyin aradan qaldırılmasında ən vacib şərtlərdən birini oynayır. Eyni zamanda hipertoniya xəstəliyi bildiyimiz kimi çox
ağır bir xəstəliklərdən biridir və bəzi insanlar buna yüngül yanaşlarma, doğrudan düz yanaşma, buna yüngül yanaşma olmaz. Çünki hipertenin xəstəliyi bütün orqanizmi demir ki, həm deməli o mərkəz sinir sisteminə, həm ürək qan damar sisteminə, həm böyrə sisteminə, həm də ki digər orqan və orqanlarından deməli funksiyasının pozulmasına gətirib çıxaran hallarla biz rastlaşdırırıq. Çünki hipertenin xəstəliyində görmənin pozulmasına qədər, yəni bəzi məsələlər həyata keçirilir. Yəni, buna görə də hipertenin xəstəliyinə, yəni sadə yanaşmaq tərzi ola bilməz və onun vaxtında müalicə olunması və vaxtında düzgün sxemin seçilməsi əlbəttə ki, ən vacib şərtlərdən biridir. Səssiz ölüm deyirlər. Ümumiyyətlə, bəli. Qəflətən yaxalayır və məhv edir. Heç nədən. Mən həmişə belə deyirəm ki, ümumiyyətlə hipertenin xəstəliyinin son fəsadı insanı öldürsə yaxşıdır. Bu daha çox insanı əlilliyə aparır. Bəli. İnsanı kimdən asılı vəziyyətə salır və hipertenin xəstəliyinin nəticəsində insanlarda doğrudan da əgər problemlər yaranırsa və bu insan öz problemini vaxtında müalicə etdirmirsə, bunun gələcəkdə, yəni fəsadlaşması onu çox ağır bir vəziyyətə salır ki, bu da insanda digər insanı asılı vəziyyətə düşür və həyatda bunun çətinlik yoxdur. Ona görə də xroniki prostatit olan insanlarda bu hipertenin xəstəliyinin yaranması üçün çox böyük əlverişli şərait yaranır. Ona görə ki, birinci surətdə deyir ki, yəni xroniki prostatit olan insanlarda sinir sistemində dəyişiklik gedir, nevroloji dəyişikliklər, yəni hipertenin xəstəliyinin yaranmasına gətirib çıxaracaq, qan dövranında dəyişiklik gedir, bu da yenə hipertenin xəstəliyinin yaranmasına gətirib çıxaracaq və bundan əlavə, yəni ateroskleroz prosesi hipertenin xəstəliyinin yaranmasında ən vacib şərtlərdən biridir. Və bütün bunlardan əlavə prostaqlandinlərin pozulması və prostaqlandinlərdə baş verən dəyişikliklər də əlbəttə ki, həm xroniki prostatitin yaranmasında, həm də ki, hipertenin xəstəliyinin yaranmasında ümumi ortaq məsələlərdən biri ki, bunu da araşdırmaq və vaxtında bunu həll etmək lazımdır. Çünki prostaqlandinlər də yəni aktivləşməsinin müəyyən hissəsi gedir əsasən prostatın daxilində. Və bundan başqa demək istəyirəm ki, yəni cinsi zəifliyin yaranmasında və onun aradan qaldırmasında damarın endotel qişasının pozulması ən vacib şərtlərdən biridir. Damarın endotel qişasında baş verən dəyişiklik azotoksin miqdarının azalmasına gətirib çıxarır və bu azotoksin miqdarının azalması da deməli xroniki prostatitdə daha da güclənir və bu da cinsi zəifliyin yaranmasında ən vacib şərtlərdən biridir. Ona görə də deməli cinsi zəifliyi aradan qaldırmaq üçün nə böyükdə differensiasiyanın aparılması vacib şərtlərdən biridir. Bütün yəni insan orqanizmə gedən, yəni uzun müddətli gedişə malik xroniki xəstəliklər, xroniki gedişli xəstəliklərin hər birinin son nəticəsi cinsi zəifliyidir. Və bunların hər birinin müalicə olunması deməli cinsi zəifliyin müalicə olması deməkdir. Ona görə də cinsi zəifliyin müalicə taktikasında yəni yanlış metodlardan uzaqlaşıb hansısa bir gücləndirici dərmanın istifadə olunması, eyni zamanda həmin gücləndirici dərmanın yeri gəldi, gəlmədi, lazımdır, lazımdır istifadə olunması çox böyük ağır fəsadlar törədir. Tutaq ki, insan orqanizmində endokrin sisteminin pozulması nəticəsində testosteron miqdarının azlığı gedibsə və eyni zamanda testosteron miqdarının azlığı ilə, yəni bu insanda dediyimiz kimi piylənmə prosesi baş verirsə və bu insanda piylənmə prosesi başlayıbsa, testosteron miqdarı nə qədər çox olsa belə yenə də bu cinsi gətirib cinsi zəifliyə çıxaracaq. Ona görə ki, testosteron mübadiləsi eyni zamanda bunun karbohidratla əlaqəsi var və burada bunun pozulması qarşılığı əhəmiyyət kəsb edir. Əziz tamaşaçılar, bu gün bizim qonağımız Dr. Can Polad Klinikasının baş həkim müavini, Ukrayna Androloqlar Assosiasiyasının üzvü, terapevt androloq Hidayət Mustafayev idi. Doktor, maraqlı mövzuda çıxışında yürəsə təşəkkür edirəm. Və əziz tamaşaçılar, Allahın verdiyi ömrü sağlam və mənalı yaşayın. Sabah yenidən sizinlə görüşmək ümidi ilə ayrılırıq. Sağ olun, hələlik. İnsanlara demək istəyirəm ki, bugünkü gün əgər prostat vəzidə bədxəstəli bir proses yoxdursa, bədxəstəli bir problem yoxdursa, prostat vəzi tam götürülmür. Bu və ya transuretral rezeksiya ola bilər və yaxud prostat vəzinin müəyyən hissəsi açıq yolla götürülə bilər ki, sidi ifrazına ləngidəcək hissələr götürülsün. Və qalmış toxuma ilə artıq var, androloji klinika var. Məsələn, bizim klinikada bütün fizioterapevtik avadanlıqlarımız var bu fonda. Nədir məqsəd? Qalmış hissədə, prostat vəzinin qalmış hissəsində qan dövranını sürətləndirmək, sinir təchizatını bərpa etmək ki, bu insan bu qalmış hissə hesabına cinsi zəiflik yaşamasın. Yəni, burada həm prostat... Total çıxardılarsa... Total çıxardılarsa, bəli, bu problem yaşayacaq. Bunu aradan qaldırmaq üçün mütləq müraciət eləsinlər. Çünki elə həkimlər var, deyir, biz total çıxardırıq və orada o zəiflik olmur. Ona görə, yəni, ona görə bu sualı verir. Zəiflik bir var praktiki, bir var elm. Yəni, zəifliklə üzləşirlər. Sadəcə olaraq, total o vaxt götürülür ki,
prostatda hər hansı bir bədxəstəli bir problem var. Bəli. Bu hər vaxt göstəriş deyil total götürmək. Bəli. Prostat vəzinə vaxtında müraciət etdikdə heç ümumiyyətlə da açıq əməliyyat olunmur. Kanaldan daxil olmaqla transuretral rezeksiya olunur. Yəni CD kanalı təmizlənir. Və bu daha fəsadsız bir şeydir. Amma böyükdürsə, həddindən artıq böyüksə bu götürülür. Amma zəiflik yaranacaq mı? Bəli, yaranacaq. Sadəcə olaraq burada məqsəd qan dövranını, sinir təchizatını bərpa etmək. Eyni ilə də əgər açıq əməliyyat olunubsa, aşağı ətrafda və yaxud qasıq kanalında hər hansı bir əməliyyat olunubsa, ümumiyyətlə yırtıqlar belə əməliyyat olunubsa, bu insanlarda sinir təchizatı pozulubsa, bu diskomfortluq verir və eyni ilə də ereksiya vaxtı bir dəfəlik dayanmalar, bu hallar elə götürək onurğana olan bel yırtıqları. Bəli, bel yırtıqlarını xirurqlar əməliyyat etmədən bəzən xırda proteziyalara göstərişdir. Məsələn, əməliyyat etmədən qan dövranını sürətləndirmək. Amma sinir təchizatının paralel olaraq oturaq sinirin iltihabını mən misal gətirə bilərəm ki, bu da eyni ilə həmin problemləri verə bilər. Ağrı fonunda yanan diskomfortluq və insan özünü rahat hiss eləmir. Və bu fonda yaranan cinsi zəiflik, evet. Bu da var. Və bunlar bir-biri ilə bağlı bir şeylərdir. Və cinsi zəifliyin o qədər dərin bir elmdir ki, cinsi zəiflik bəzən il lazımdır ki, bunun sonuna çıxasın. Yəni, burada həm nevropatoloji, nevroloji müalicələr aparılmalıdır. Aparılmalıdır, əgər endokrinoloji problemlər varsa, bu apar. Yəni, yaşlı insanlar 50 yaşında, 55 yaşında burada bir sıra yanaşı gedən xəstəliklər olur. Burada gücləndirici dərman preparatları vermirsən, çünki bu arterial təzyiqdən əziyyət çəkir. Digər tərəfdən şəkər xəstəliyi var, digər tərəfdən testosteronun miqdarı azalıb, digər tərəfdən prostat böyüyüb. Yəni bunlar paralel olaraq, yəni dedən bir neçə həkimin işi sayəsində bu problemdən azad olmaq. Amma olmaq olar mı sualına? Bəli, olmaq olar. Sadəcə olaraq ciddi problemlər, bu qapaq çatışmamazlığıdır, arterial çatışmamazlığıdır. Yəni bu ciddi problemlər olmasa, müalicəsi var. Yəni düzgün taktika seçildikdə, düzgün istiqamət seçildikdə müalicə etmək olar. Və ikinci bir məsələ, bugünkü gün ən aktual məsələ varikocelinin cinsi zəifliyi ilə əlaqəsi var mı? Söyləyirlər ki, bu varikocelin ümumiyyətlə cinsi zəifliyi ilə əlaqəsi yox. Sadəcə olaraq varikoceli varsa, bu xayaların atrofiyalaşmasına, bu da üçüncü dərəcəli varikocelindən söhbət gedir. Bəli. Burada durğunluq, qan durğunluğu və temperaturun artması və fonda testosteronun xayalarda əmələ gəlmə prosesinin azalması və bu fonda yarana biləcək cinsi zəiflik varanır. Varikoceli əməliyyat edəcəm 3 aydan, 4 aydan sonra cinsi zəifliyin bərpa olunacaq. Bunlar absurd fikirlərdir, yəni buna toxunmaq lazım deyil. Sadəcə olaraq, yenə deyirəm, cinsi zəiflik bir elmdir. Cinsi zəifliklə məşğul olmaq üçün, yenə deyirəm, bu sadaladığım bütün xəstəliklər, biz həmişə söylüyürük, cinsi zəiflik özü-özlüyündə bir xəstəlik deyil. Bu xəstəliklər fonunda meydana çıxan bir haldır. Və buna görə də bu zəifliklə məşğul olan insanlar bu sadaladığımız xəstəliklərin hər birini ayrı-ayrılıqda bilməlidirlər ki, bu nəticə olsun. Çox sağ ol, çox maraqlı söhbətə görə və bugün bizim qonağımız, əziz tamaşaçılar, Can Polat Klinikasının həkimi, androloqu, roloq həkimi Elnur Hüseynov idi və sizə təşəkkür edirik. Sağ olun, sağ olun. Siz tamaşaçılara da minnətdarlığımızı bildiririk və səhər yenidən sizin səhər proqramında görüşmək ümidi ilə sizdən ayrılırıq və deyirik ki, Allahın verdiyi ömrü sağlam və mənalı yaşayın.